ya yəni, vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir həbiz şuşa sən azad ol həbiz şuşa biz qayıdımış həbiz şuşa biz səni keçəcəcəyik şuşa bizimdir Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycan Respublikasının dövlət atributlarından, dövlətçilik rəmzarlarından biri onun milli bayrağı, dövlət bayrağıdır. Azərbaycan Respublikasının dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyinin rəmzidir. Azərbaycan bayrağı deyiləndə iç ağla gələn məs 1918-ci il mayın 28-də qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti dövrü olur. Azərbaycan Xalq Cümhuriyyətinin ilk bayrağının önü qız, sol 21 iyun 1918-ci il, 9 noyabr 1918-ci il. Bu gün Azərbaycan Respublikası üzərinə dalğalanan müqəddəs dövlət bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-unda Bakıda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi binada qəbul edilmiş və qaldırılmışdır. Müstəqil Azərbaycanın dövlət bayrağındakı üç rəngin ifadə etdiyi və 20-ci əsrin əvvəllərindəki milli istقلال ideologiyamızın üç təməl prinsipini təşkil edən türkçülük İslamçılıq və müasirlik düsturunun məllidi, görkəmli Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadədir. 1918-ci il, Noyabrın 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının sədri Fətəli Xan Xoskinin imzaladığı Nizibayraq haqqında qərarda deyilirdi ki, milli bayraq kimi göy, yaşıl və qırmızı rənglərdən, ağ aypara və 8 güllü şərə ulduzdan ibarət olan bayraq qəbul edilsin. 28 aprel 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut etdi. Sovet hakimiyyəti quruldu və bu bayraqdan imtina edildi. Bu üçrəngli bayraq növbəti dəfə 17 noyabr 1990-cı ildə Naxtəvan Müxtəlif Respublikası Ali Məclisinin qərarı ilə bərpa edildi və müxtar respublikasının dövlət bayrağı kimi qəbul edildi. Həmin vaxt Naxçıvan Muxtar Respublikası Ali Məclisi Azərbaycan SSR-i Ali Soveti qarşısında üçrəngli bayrağının Azərbaycanın rəsmi dövlət rəmzi kimi tanınması haqqında vəsaitdə qaldırdı. 1991-ci il fevralın 5-də Azərbaycan Respublikası Ali Sovet Naxçıvan Muxtar Respublikası Ali Məclisinin vəsaitlərinə baxdı və üçrəngli bayrağın Azərbaycanın dövlət bayrağı kimi qəbul edilməsi haqqında qərar qəbul etdi. Prezident İlham Əliyev Azərbaycanda Dövlət bayrağı gününün elan edilməsi barədə sərəncam ən izalayıb. Sərəncama əsasən hər il 9 Noyabr Azərbaycanda Dövlət bayrağı günün kimi qeyd ediləcək. 2009-cu il Noyabr ayında Dövlət bayrağı günü ilə bağlı Əmək Məcəlləsinin 105-ci maddəsinə əlavə edilmiş Əlavəyə əsasən 9 Noyabr Azərbaycan da Dövlət Bayrağı günü elan olunur və bu bayram ölkədə qeyri-iş günü olan bayramların siyahısına daxil edilir. 2010-cu il sentyabrın 1-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən Dövlət Bayrağı meydanının Ağçı şəhərində yerləşən memorial abidənin istirahət parkının təntənəli açılışı olmuşdur. 162 metr yüksəklikdə dalğalanan Azərbaycan bayrağı dünyanın ən yüksək bayrağıdır. Guinness Dünya Rekordlar Təşkilatı 2010-cu il mayın 29-da Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edir. Bu gün 9 noyabr bayraq bayramıdır. Ən tam təraxlə qeyd olunmağa layiq milli bayram elə bu bayramdır. Çünki bu üçrəngli bayramımız milli birliyin, milli qeyrətin rəmzidir. <yəlsizlik>